hamınızı xoşçuluyum. Sizləri Binə qəsəbəsində, məscid küçəsində, rahat marketlərdə belə yol var, məscid küçəsindən də yol var. Bir yana tərtəmiz üç sortda. Gözəl, navesti, görlə tikili şəxsi yaşayış deyib sizə təqdim edəcəm. Hər sahəsi o bir kamet döşənilib, baxsın xüsusi güblələr tökülüb, xüsusi alınmış torpaqlar tökülüb ki, ağacın inkişaf eləməyini. Evin dörd bir yanına keçid var. Birinci mərtəbə nəzərdə tutulub, onda sıxılaq kimi yəkədi, böyüdü, çox otaqlar. Onda sıxılaq kimi nəzərdə tutulub, belə yüzdən göstərdiyənə. Bütün yəni atmalarına baxın, hamı 40-45 santdan atılıb, hamı da 5-15 yəni. Həyətdə nümayəliyi var burada, həyətdə sanitar var orada, burada pilləkanda qəşən super yığılmış pilləkan. Betonla qalxırıb evə. Ev hündür, gözəl, qəşən evdir. Qızı nə qəşən yerdə, sərin yerdir. Yola da çox yaxın deyə, çox yaxın. Qalxırıb evə. Evə qalxan kimi, bax birinci, gələn koridor, kladovka, gələn kimi sol tərəfdə mətbəx. Qəşən bağlı mətbəx meybəli. İki gözü, mərmər üstüyünə, yəni ev şəxsi evdir, bağlı lüstürlər. Buradan dönürük sağ tərəfə, burada detsik otaqdır. Geçen detsik otaqdır, geçen hamısında bağlı aboylar vurulub, super aboylar vurulub. Bütün evdə işləmən, bütün hər bir şey bağlıdır. Buradan da daxil olunur bir yataq otaqı. Geniş, böyük bir yataq otaqıdır. Ev tam şəkildə köç yaşa bir evdir. Burada yerləşir sanitar qovşaqlı sanitar. Buradan da duş qabın üçün yer qoyulub. Belə qəşən yerdir, böyüdür, genişdir. Burada da bizim möhtəşəm geniş qonaq otaqı. Böyük bir qonaq otaqı baharı üstürü ilə. Yəni ev tam olaraq ideal bir evdir. Qapılar hamısı, tam taxta qapıdır, yəni hamısı bağlı qapıdır. Dərizləri, evin qiyməti 85.500 manata satışa çıxır. Əgər reallıq olsa, ev yəsi ilə razılaşmaq olar və bəzi əşyalar qalacaq, o da yəni qalmasına görə ev yəsi ilə müəyyən məqlədə razılaşmaq olar. Yəni qalıcı əşyalar da olacaq, aparılan əşyalar da olacaq və bizi izlədiyiniz üçün təşəkkürlər.